Salam dəyərli dostlar, hörmətli izləyicilər, sizlərlə mən Samir, Kaliforniyadan, Live Life in California səhifəsində xoş gördük sizləri. Bugün Fariz bəy yenə bizim qonağımızdır. Salamlayıram sizi Fariz bəy, çox sağ olun, vaxt ayırdınız. Və bugün biz çalışacağız ki, Joe Biden, yəni yenə Amerikada qurulmuş yeni hökumətin iqtisadi planları ilə bağlı müəyyən məsələlərə aydınlıq gətirək. Yəni, biraz açıqlayaq. Yəni, Fariz bəyə, doğrusu, Fariz bəyə açıqlayacaq. Yəni, o barədə danışacaq. Fikirləşdik, sizlər üçün çox maraqlı olacaqdır bu çıxış. Və Fariz bəyə, buyurun, sizi dinləyirik. Çox sağ olun, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoş gördük bir də. Çox sağ olun, məni dəvət edəmişsiniz və ümid edirəm ki, iştirakçılar üçün maraqlı olacaq. Əlbəttə, Amerikada indi yeni qurulan hökumət seçkilərdən sonra adətən Amerikada keçid dövrü başlayır. Deyək ki, hökumət dəyişirsə, yeni hökumətlə keçmiş hökumət bir yerdə keçid komissiyası qurur və keçid prosesini davam edir. Təbii ki, bu il bu keçid prosesi əvvəlki seçkilərdən fərqli oldu. Əvvəlki hökumət bir balaca əməkdaşlıq etmək istəmədi əvvəlcə. Ancaq sonra yavaş-yavaş əməkdaşlıq quruldu, xətlər quruldu, kanallar quruldu və keçid prosesi başladı və bitdi. Ancaq orada bizim bugün danışacağımız mövzu ilə əlaqəli bir məsələ var ki, büdcə gələn ilin büdcəsi üçün proses müəyyən qədər gecikdi. Ona görə əvvəlcə qeyd eləmək istəyirəm ki, Amerikanın büdcə prosesi, federal büdcə prosesi necə gedir? Adətən maliyyə ili federal hökumət üçün oktyabrın 1-dən başlayır və haradasa fevral ayının əvvəlinə qədər adətən prezident Ağ Ev Konqresə büdcə təklifini təqdim edir. Sonra bu büdcə təklifi Konqresdə qiymətləndirilir. Konqresin iki palatasının büdcə komissiyası və bir neçə komissiyalar tərəfindən müəyyən müzakirələrdən keçir. Sonra ortaq bir komissiya olur. Yəni, bu demək olar bütün qərar qanun layihələri üçün belədir. Ortaq komissiya var. Ortaq komissiya həm deyək ki, House-un, yəni Təmsilçilər Məclisinin, həm də Senatın təkliflərini, rəylərini yığır. Ağ Evlə müəyyən əlbəttə ki, müzakirələrə gedir, Maliyyə Nazirliyi ilə müzakirələrə gedir. Müxtəlif təşkilatlarla, burada müxtəlif nazirliklərin büdcələri var təbii ki, müzakirələr gedir və hardasa belə deyək də, əsasən yayda adətən müzakirələr artır və mütləq surətdə sentyabrın 30-una qədər mütləq surətdə yeni ilin büdcəsi təyin olmalıdır. Yoxsa onda federal hökumətin müəyyən qurumları və sahələri büdcəsi olmadığına görə, təsdiq olunmadığına görə işləməyə bilər. Yəni, ona görə adətən o tarixə qədər müzakirələr, adətən sona qədər müzakirələr gedir və sonda bir qərar qəbul olunur və onunla da bütün kanallar açılır büdcə ilə bağlı. Ancaq gəlin, dediyim kimi, bu keçid prosesinin bir balaca problemli olması bu il, səhv etməmsə, Biden hökuməti qeyd etmişdi ki, büdcə paketi layihəsində biraz gecikmə olacaq. Amma gəlin, baxaq, büdcə nədir və təklif olunan paket başqa bir paketdir, o nədir? Mən istəyirəm, share screen edim. Siz mənə host olaraq versəniz. Yəni, mən istəyirəm əvvəlcə Amerikanın federal hökumətinin, yəni bildiniz ki, Amerikada federal hökumət var, onun büdcəsi var, bir də yerli hökumətlər var, ştatlar. Onlar ayrı. Burada federal büdcədən söz gedir. Və mən istəyərdim onu sizə göstərim. Və burada gəlin, başlayaq. Elə birinci büdcənin əsas istiqamətlərindən. Bu 2019-un rəqəmləridir, amma mən məqsədim bunun infografiyası yaxşıdır deyə bu rəqəmlərə istinad edirəm. Çox da dəyişməyib. Ümumiyyətlə, federal büdcənin 3 hissəsi var. Xərclər istiqamətinin 3 hissəsi var. Birincisi, mandatory spending dediyimiz, yəni məcburi, bunlar qanunla müəyyən olunmuş. Yəni, hər il Konqresin səs verib verməməsindən asılı olmayaraq qanunda müəyyən olunmuş trayektoriya üzrə gedən xərclər. Bu xərclər nələrdir? Dediyimiz istiqamətdə sosial sığorta və yaşlıların və müəyyən qədər deyək ki, əlillərin və s. xərclərini, səhiyyə xərclərini ödəyəcək Medicare və Medicaid xərcləridir. Və
Və bunlar gördüyünüz və başqa xəstələrdir. Veteranlarla bağlı, müəyyən başqa deyək ki, az yaşlı uşaqlarla bağlı və s. müəyyən ayrı-ayrı xətlər var və gördüyünüz kimi bütün büdcə, icmal büdcə dediyimiz xərclər 4.4 trilyon olmuşdursa, bunun bir hissəsi, əhəmiyyətli bir hissəsi bu dediyimiz məcburi xərclərdir. Bir də var ixtiyari xərclər, bunu Konqres təsdiq eləməlidir. Hər ev təklif edir, Konqres təsdiqləyir, daha doğrusu Konqres də təklif edir. Sonra o Konqres qaytarır Ağ evə, Ağ evdə onu imzalayır. Burada bunun da açıq mavi rənglə iki hissəsi var, müdafiə və müdafiə olmayan hissələr. Müdafiə xərcləri, müdafiə olmayan xərcləri. Müdafiə Nazirliyi öz büdcə təklifini, paketini Ağ ev vasitəsilə Konqresə göndərir və Konqres baxır, buna qərar verir. Və burada dediyiniz kimi müdafiə olmayan xərclər, müdafiə xarakterli olmayan xərclər daha çox başqa sahələrlə əlaqəli xərclərdir. Yəni burada nəqliyyatdan tutmuş infrastruktur, təhsil və bütün federal hökumətin ayrı-ayrı qurumlarının büdcəsi. Bir də ayrıca olaraq izlənir faizlərin ödənməsi. Hansı ki, borc çox böyük olduğuna görə faiz həddi aşağı olsa belə ümumi faiz ödəmələri çox böyük rəqəmə çatır və bu özü də ayrıca bir belə deyək də segment olaraq böyüyür. Bir daha bu büdcə bir daha yaxından baxsaq görərik ki, həmin o məcburi deyək ki, yəni icbaridir demək olar Azərbaycan dilində xərclər istiqamətinin əsas deyək ki, hissəsi elə sosial sığorta, yəni 2.7 trilyondursa, onun əsas hissəsi 1.7 trilyonu sosial sığorta və Medicare dediyimiz o səhiyyə də bağlı xərclərdir. Ödəmənin ardasa orta olaraq 11-12%-dir. İndi son vaxtlarda biraz daha yuxarı 13%-dir. Amma 10 illik, 20 illik trendə baxsaq, bu adətən 11-12%. Yəni, ümumi Amerika ödəməsinin 11-12% qədər xərclənir bu istiqamətlər. Və dediyimiz kimi, bu məcburi xərclərdir. Yəni, burada qanunla nəzərdə tutulmuş. Sosial sığorta və Medicare qanunları ilə nəzərdə tutulmuş xərclər. Bu ixtiyari xərclərə baxsaq, hansı ki, hər il təsdiq olunmalıdır. Bu 1.3 trilyondur və bunun əvvəlki qrafikdə göründüyü kimi yarısı təxminən müdafiə olmayan xərclər. Və bu da ödəmənin ardasa ortalama adətən 6-7.5% qədər xərclər təşkil edir. Yəni, böyük rəqəmlərdir bunlar. Ancaq dediyim kimi, hər il bu xərclər təsdiqlənməlidir. Xərclərdən danışdıq, gəlin gəlirlərə baxaq. Gördüyünüz kimi 2019 rəqəmləri idi. Gəlirlər 3.5 trilyon, xərclər isə 4.4 trilyon idi. Və o vaxtı haradasa təxminən 1 trilyon büdcə kəsir var idi. Və baxsanız, gəlirlər haradan formalaşır? Ən çox fərdi, individual income tax, yəni fiziki şəxslərin ödədiyi vergilərdən formalaşır, 1.7 trilyon. Sonra payroll tax dediyimiz maaşdan kəsintilər. Yəni maaşdan tutulan, maaşdan kəsintilər var, Medicaid üçün, Medicare üçün, sosial sığorta üçün məsələn. Və başqa gəlirlər var, deyək ki, gömrükdür və ayrıca müəyyən vergilər var, o gəlirlərdir. Bir də daha kiçik korporativ şirkətlərin verdiyi, ödədiyi, yəni şirkətlərin ödədiyi vergilərdir. Bu rəqəm bir az daha kiçilib son illərdə, çünki 2017-ci ildə bildiyiniz kimi Tax Cuts and Jobs Act deyə bir qanun layihəsi qəbul keçirdi Konqresdən. Və burada korporativ vergi həddi dərəcəsi 35%-dən federal vergi. 35%-dən 21%-ə indirildi. Və bu da məlum, məntiqlidir ki, ilkin illərdə gəlir daha az olacaq və gördüyünüz kimi korporativ gəlir daha azdır. Amma baxsaq, yəni ÜDM-nin 16-17% kimi təşkil edir ümumi vergilər və burada da təbii ki, vətəndaşların üzərinə yük düşür, fiziki şəxslərin üzərinə yük düşür. Təbii ki, bu fiziki şəxslər həm maaşlarından ödəyirlər bu vergiləri, həm də kapital maliyyə bazarlarında əldə etdikləri gəlirlərdən ödəyirlər vergini və təbii ki, fiziki şəxslərin öz kiçik biznesləri var və bu biznesləri adətən öz gəlirlərinə, yəni korporasiyaya çevrilməmiş bizneslərdir. Bu bizneslərdən qazanılan gəlirləri öz ailə gəlirlərinin üzərinə gələrək vergi ödəyirlər. Yəni, o da fərdi vergi kateqoriyasına girir. Və gördüyünüz kimi kəsir, yəni ki, federal büdcə kəsiri hər halda 1 trilyon idi 2019-cu ildə, sonra daha da artdı. İndi gəlin baxaq, COVID-lə bağlı nə oldu? Yəni, bunları qarışdırmamaq üçün mən ayırdım.
COVID-lə bağlı təbii ki, əlavə paket təklif olundu. Yəni, əlavə paket nə deməkdir? Normal büdcədən əlavə xərclər. İki hissəsi qəbul olundu. İndi üçüncü hissəni Biden hökuməti təklif etdi. İndi müzakirələr gedir. Birinci hissədə bu göy xətlə gördüyümüz Amerikada CARES Act deyilən, səhv etməmsə, aprel ayında qəbul edildi. CARES Act, ya may ayında, ya aprel ayında. 2.4 trilyonluq. Yəni, haradasa iqtisadiyyatın 12% gəlir. Müqayisə üçün baxsaq, digər ölkələrdə, məsələn, Yaponiya, Avstraliya, indi sonraki dövrlərdə bəlkə daha çox oldu. Fransa, Almanya, baxırsınız, müqayisə olaraq görsək, inkişaf etmiş ölkələr təbii ki, daha çox xüsusi paketlər, daha böyük həcimli paketlər çıxartdılar öz iqtisadiyyatlarını, nəinki inkişaf etməkdə olan. Və 2.4 trilyonluq o paketdə, biz bir dəfə müzakirə eləmişdik, elə sizin kanalda müzakirə eləmişdik, nələr var idi, onu təkrarlamayacağım. Sonra ilin sonuna yaxın, səhv etmirəmsə seçkilərdən sonra, əlavə bir paket, COVID-19 relief paketi çıxdı. O, 900 milyard dollarlıq paket idi. Orada əlavə vətəndaşlara əvvəlki müzakirələrdən nəzərdə tutulana daha az birbaşa yardım oldu, 600 dollarlıq və adam başına. Yəni, kiçik və böyük və kiçik bizneslər üçün və başqa müxtəlif sahələr üçün ayrıca yardımlar oldu. Ancaq Biden hökuməti gələn kimi yanvar ayında yeni təkliflə çıxış edildi və bu 1.9 trilyonluq təklif paketini Kongresə təklif etdi. Bu, dediyim kimi, Rescue Plan adı gelir, America's Rescue Plan. Yəni, COVID-in təsirlərinin aradan qaldırılması məqsədilə bir əlavə paketdir. Burada neler var? İndi bu böyük, yani burada her şey ben qeyd eləmişəm. Yani bu grafikdə her şey görünür. Ancaq baxsaq biz növbəti 3 illik bir plandır. Yani 1.9 trilyonun 1.7 trilyonu 2021-ci il bu il nəzərdə tutulur xərclənsin. Burada en büyük sahələr nədir? Əlbəttə ki iqtisadi təsiri, əhaliyə iqtisadi təsiri azaltmaq məqsədi ilə haradasa 425 milyard adam başına 1400. 600 civar idi, onun üzərinə 1400 əlavə olur. Çünki o əvvəl demokratlar 2000 təklif edirdilər, respublikaçılar qəbul etmədilər, 600-də anlaşdılar. Biden hökuməti indi onu 1400 əlavə üzərinə gələrək 2000-ə çıxartmaq istəyir. Və uşaqların daha çox hissəsinə, daha böyük hissəsinə bunun verilməsini, səhvələməsi orada yaş həddini qaldırma planı var. Sonra burada 350 milyard COVID vaxtı ilk təcili yardımı və xidməti göstərənlərə, xüsusilə lokal, yerli şirkətlərə, yerli hökumətlərin qurumlarına əlavə yardım, 350 milyardlıq yardım var. Yəni, federal hökumət yerli hökumətlərə, ştatlara yardım edəcək. Daha sonra ailələrə uşaq vergisi ilə bağlı, uşaq, bildiyiniz ki, Amerikada birbaşa uşaqlara pul yoxdur, amma uşaqlara görə vergidən indirim var. Onunla bağlı əlavə 150 milyard vəsait var. 290 milyardlıq işsizlik müavinətinin artırılması sentyabrın axırına qədər və bilirsiniz, işsizlik müavinəti birbaşa ştatlar tərəfindən ödənir. Federal hökumət ona əlavə COVID-lə bağlı əlavə həftəlik ödəmə edir. İndi burada 400 dollar əlavə ödəmə nəzərdə tutulur. Və 112 milyard birbaşa pandemiyanın səhiyyəyə və təcili yardımlara yardımda tələb olunan pandemiyanın zərərini aradan qaldırmaq üçün, ümumiyyətlə, müalicə test proseslərini davam etdirmək üçün 110 milyard, sonraki illərdə də 40 və sonra 5 milyard nəzərdə tutulur. Yəni, kiçik bizneslərə daha az məbləğ nəzərdə tutulur, çünki bundan əvvəlki paketdə kiçik bizneslərə daha böyük məbləğ nəzərdə tutulmuş. Yəni, bu paket elə bil ki, onun davamı kimi görmək olar. Məsələn, maraqlı bir şey paid leave deyilən, yəni xəstə olanda, tibbi olaraq çıxanda, işləyə bilməyəndə federal hökumət müəyyən qədər işçinin maaşını ödəmək üçün, məsələn, 84 milyard vəsait ayrılıb və sığortasını itirənlərə əlavə uzadılmış sığorta COBRA deyilən bir proqramdır. Onun üçün əlavə vəsait nəzərdə tutulub. Daha sonra kira evlərində yaşayanların öz evlərini, kiralarını ödəyə bilmədiyi üçün evlərindən qovularsa, onun qarşısına alınması və orada kira ödənişlərinin
Məsələn, və yaxud kiçik bizneslərə müəyyən hallarda kreditlərini, borçlarını, aylıq borçlarını ödəyə bilmədikləri üçün o nəzərdə tutulub. Və bir də məktəblərə gördüyünüz kimi 113 milyard, məktəblərə sonra 20 milyard da baxçalara. Daha doğrusu 38 milyard 3 il ərzində, 20 milyard bu il, baxçalara və məktəblərin təhlükəsiz şəraitdə yenidən açılmasına, fəaliyyət göstərməsinə vəsaitlər nəzərdə tutulub. Yəni geniş vəsaitlərdir. Gördüyünüz kimi müxtəlif istiqamətlərdir. İndi sual ola bilər ki, bunlar iqtisadiyyata necə təsir edəcək? Tutaq ki, bu tam halı ilə keçsə. Bax, əvvəlcə baxmaq lazımdır ki, müxtəlif sahə kateqoriyaların iqtisadiyyatdakı nə deyilir, multiplier təsir edirlər. Yəni dövlət 1 dollar xərcləyəndə o nə qədər ödəməni artırmaq təsiri. Məsələn, bir dəfə 1 dollar dövlət xərcləyəndə 2021-ci ilin 1-ci rübündə o 2021-ci ilin 4-cü rübündə ödəməyə nə qədər təsir edir? Gördüyünüz kimi ən çox təsir edən nədir? Əhaliyə hansılar ki, qida almaqda gəlirləri azdır, özlərinə qida ala bilmirlər, onlara verilən yardım. Çünki birbaşa qidaya gedir, iqtisadiyyata gedir. Sonra işsizlik müavinəti. Təbii ki, işsiz qalan xərcini azaldacaq. İşsizlik müavinəti alırsa, gedəcək onu xərcləyəcək. Sonra sığorta məsələsi, daha doğrusu işsizlik sığortasının həm də şirkət tərəfindən müəyyən qədər ödənilməsinin paylaşılması deyək də, work share. Sonra kiçik, belə deyək, yerli, local dediyimiz yerli dövlətlər, yerli hökumət nümayəndələrinin və işte, qurumlarına və ştatlara, yəni state and local government, verilən pulun təsiri çoxdur. İnfrastruktur, əlbəttə, gördüyünüz kimi 1.29, müdafiə üçün, uşaq xərcləri üçün fərqlər. Yəni bu belə deyək, büdcənin xərc istiqamətlərinin multiplier təsiridir. Bir də büdcənin gəlir hissələrindəki güzəştlərin təsiri var. Məsələn, uşaqlar üçün vergi endirimi verəndə o nə qədər müsbət təsir edir. Təbii ki, insanların büdcəsinə və iqtisadiyyata. Sonra birbaşa yardım. Məsələn, maraqlı ki, birbaşa yardımın impact check deyilən onun təsiri o qədər də çox deyil, nəinki qida üçün, kasıblar üçün edilən yardım. Niyə? Çünki birbaşa yardım hamıya getdiyi üçün, varlılar da onu xərcləmədiyi üçün təsir azalır. Amma sırf kasıblara verilsə o yardım, onun təsiri daha çox olur. Niyə? Çünki biz bilirik ki, varlılar öz gəlirlərinin daha az bir hissəsini istehlaka yönəldir, nəinki kasıblar. Yəni ona görə orada. Və başqa sahələrə baxsanız, yəni təsirləri azalan xətlə gedir və bu əlbəttə ki, COVID-lə əlaqəli də ola bilər, ümumi iqtisadiyyatda da əlaqəli olur. Yəni, bizi izləyicilər bunu, məsələn, bu şəkli saxlaya bilərlər. Amerikadakı büdcə xərclərinin və gəlirlərindən olan güzəşt və imtiyazların iqtisadiyyata nə qədər təsir etdiyini görə bilərlər. İndi biz baxsaq deyək ki, Biden paketinin iqtisadiyyata təsiri necə olacaq növbəti illərdə? Bu, təbii ki, hesablamalardır, müəyyən fərziyyələr var burada. Amma bunları danışmaqda fayda var. Məsələn, gördüyünüz kimi bu pandemiyadan qabaqçı trayektoriya xətli göy xətlərlə göstərilir. Yəni artan trayektoriyadır. Üdəmənin real üdəmə, yəni real üdəmə nədir? Sabit qiymətlərdə. 2012-nin qiymətləri ilə. Yəni inflyasiya bura təsir edir. Və görürük ki, pandemiya gəldi, biz açıq mavi rənglər ya da rəngin adını bilmirəm, turkuaz demək olar. O rənglə gördü ki, düşdü aşağıya ödəmə, sonra qalxdı və bu ilkin CARES Act dediyimiz onun təsiri idi. Qaldırdı iqtisadiyyatı biraz əlavə. Ancaq nöqtəli xətə baxsaq, bu onu göstərir ki, əgər heç bir yardım olmasa bundan sonra iqtisadiyyat L şəklində qalıb davam edəcək. Yəni görün nə qədər vaxt keçməlidir ki, iqtisadiyyat əvvəlki traktorisində qalırsın. Amma Biden paketi hesablamalara görə iqtisadiyyatı sürətlə əvvəlki trayektoriyasına qaytarır. Yəni haradasa bunu bir neçə il tezləşdirir. Gördüyünüz kimi yaşıl xətt o paketin hesablanmasını göstərir və trayektoriyanın üzərinə azca da olsa üzərinə gətirir. Və burada hansı hissəsi daha çox təsir edir deyə sual versək, ən çox hissə təsir edən əlbəttə ki, kasıb ailələrə verilən bu görürsüz açıq rəngli yaşıl. Sonra tünd yaşıl, hansı ki yerli ştatlara verilən, yerli hökumət nümayəndələrinə, qurumlarına verilən əlavə vəsait. Sonra ailələrə birbaşa yardım, yəni hamıya.
Və biraz da bizneslərə yardım. Görürsünüz, əhaliyə edilən yardımın təsiri daha çox. Niyə? Çünki onlar istehlakçılardır. Birbaşa vəsaiti alaraq iqtisadiyyatda xərcləməyə çalışırlar və bu da iqtisadiyyatda daha böyük təsir edir. Və gördüyünüz kimi, yəni ən azından Biden planında nəzərdə tutulan təsirlərdir müxtəlif hissələri. Bir də ümumi olaraq baxsaq, yəni hər dolların təsiri olaraq baxsaq, yəni ümumi effekt 1.2, hər xərclənən dollar 1.2 kimi qayıdacaq iqtisadiyyata, belə görsürsək, təsiri belə olacaq. Hər dolların dollar və 20 cent təsiri olacaq. Və burada müxtəlif istiqamətlər üzrə görür ki, ən çox təsir edən nədir? Əlbəttə ki, kasıblara verilən böyük hissəsi kasıb ailələrə, açıq yaşılla baxın. İlk başda kasıb ailələrə verilən mütləq surətdə dərhal iqtisadiyyata təsir edir, sonra onun təsiri azalır, təbii ki. Amma uzun müddətdə gördüyümüz kimi daha stabil bizneslərə verilən yardımdır və tünd yaşılla vaksinlərin paylanması, virusun yayılmasının qarşısının alınması və yenə də yerli əyalətlərə edilən yardım. İndi bu hissələri gördünüz, təsirlərini də gördünüz. İndi gəlin baxaq görək respublikaçılar nə təklif edir. Çünki nəticədə bu paket Konqresə təklif olunub. Amma Konqresdə bildiyimiz kimi House-da az bir üstünlüklə demokratlar var. Senatda da 50-50-yədir. 50-50-yə olanda da bilməyənlər üçün deyək, vitse prezident, yəni hökumətin vitse prezidenti Kamala Harris indiki vitse prezident 50-50-yə səs olanda bir səslə qanun layihəsini keçirdə bilər. 51-50 edərək. Çünki senatın prezidenti olaraq vitse prezident haqqı var. Təbii ki, respublikaçılar öz planlarını açıqladılar. Elə bizim bir neçə gün bundan qabaq. Yəni, mən son məlumatlara baxdım. Mən fərqlərin üzərində istədim biraz danışım. Çünki oxşar şeylər çoxdur. Bir çox şey oxşardır. Ancaq fərq budur ki, iki dəfə az məbləğdə, ardaca 900 milyarddır. Birbaşa yardım həddi, səhv etmirəmsə, 600 dollardır. Səhv etmirəmsə, yəni 1400 deyil əhali üçün. Və müəyyən gəlir həddi qoyulub. Bildiyiniz kimi o gəlir həddi səhv etmirəmsə 150 min ailə gəliri, illik ailə gəliri 150 mindən aşağılar üçün. Amma deyəsən, onu aşağı indirmə müzakirələri gedir. Bəlkə də 75-dən yuxarılara verilməyəcək üçün. Ən azından respublikaçıların iddiası budur ki, niyə biz hamıya birbaşa yardım edirik? Onsuz da varlılara bunun ehtiyacı yoxdur, qoyun ancaq şəxslərə verək. Orta təbəqəyə təbii ki, pisdir. Çünki orta təbəqə həmin elə o dediyimiz 80-150 min arası. Minimum maaş məsələsi. Bunu demədim, Biden paketində minimum maaşı 15 dollara qaldırılma təklifi var. O da bu, demək olar ki, bu COVID-lə nə əlaqəsi var, amma o paketin bir hissəsi kimi istəyirlər ki, onu bazarlıq etsinlər. Federal, bildiyin kimi Amerikada federal işlərdə, federal səviyyədə minimum maaş var. Və bu da digər işlərə təsir edir. Bir çox ştat, bir çox şəhər öz minimum maaşlarını qaldırıblar. Amma bir çox ştatlarda və federal səviyyədə, bütün ölkədə minimum maaş 7 dollar yarım səhv etməmişsən. Onu mərhələlərlə 15 dollara çıxartmaq təklifi var. Demokratlar bunu uzun illərdir istəyirlər, amma respublikaçılar buna qarşıdır. Və respublikaçıların paketində bu yoxdur. Bir də nə yoxdur? Çox böyük, mənə elə gəlir ki, ən böyük problem yerli ştatlara və yerli hökumət qurumlarına, deyək ki, bələdiyələrə yardımın olmaması. Mənə elə gəlir ki, burada böyük müzakirə girəcək. Demokratlar razı olmayacaq. Çünki federal hökumətdən daha çox yardım istəyirlər. Bir də başqa iki məsələ, işsizlikdən deyək ki, xəstəliyə görə işdən çıxdınsa sənə əlavə vəsait verilməsi, bunu respublikaçılar nəzərdə tutmur. Uşaqlara verilən vergi güzəştini, uşaqlar üçün verilən vergi güzəştini respublikaçılar bunu nəzərdə tutmur. Bir də bu gün xəbər gəldi ki, yəni bununla sonlandırım. Mitt Romney, bildiyiniz kimi Utah'dan respublikaçı senator və çox təsirli senatordur. Ən azından müəyyən qədər establishmentə yaxın adamdır, nəinki marjinal qruplar. O adam, o bugün Mitt Romney təklif etdi, uşaqlar üçün birbaşa yardım paketini təklif etdi. Mən tam oxuya bilmədim onu, ən azından xəbəri gördüm və biraz oxudum. Neçə min idi açığın, deyim, yadımda qalmadı, amma səhvəmsə 4 min, illik 4 min dollar müəyyən yaşdan aşağı olan uşaqlar üçün və sonra deyəsən 6 və 15 yaş arasında ayrı bir vəsait. Birbaşa ailələr üçün birbaşa yardım illik rəqəmlərlə getsək 4-6 min arası. Belə bir təklifi var. İndi bilmirəm o təklif bunun içində mi olacaq, yoxsa ayrıca nəzərdə tutulacaq və o illikdir. Yəni tək bu il üçün deyil.
uzun müddətli səhv etmirəmsə nəzərdə tutub, amma bilmirəm həmişəlikdə yoxsa yox, hələ tam oxumamışam. Amma hal-hazırda, yəni bu günlər və növbəti 1-2 həftə ən azı müzakirə gedəcək. Amma bir şey sonda deyim ki, bildiyiniz kimi, yenə də dediyim kimi, demokratlar əslində hüquqi olaraq imkanları var ki, öz paketlərini respublikaçıların dəstəyinə ehtiyac olmadan keçirsinlər. Çünki büdcədə, belə deyək, Azərbaycanca deyə bilməyəcəm, amma o prosesdə bir bürokratik bir məsələ var ki, hüquqi cəhətdən. Onu etdikləri halda 50-50-yə, yəni 50 səslə, hansı ki, sonra Kamala Harris yəni bərabərliyi pozacaq, paketi qəbul edətdirə bilərlər. Yəni onların əlindəki güc budur. Demokratlar deyir ki, istəmirsiniz, onda biz özümüz tək başına eləyəcəyik. Amma tək başına eləməyin böyük problemi var. Niyə? Tək başına eləyəndə qarşı tərəf düşmən alır. Rəqib güclü daha radikallaşır. Ancaq digər tərəfdən demokratlar üçün vacibdir ki, bilirsiniz, ümumiyyətlə krizis olandan sonra insanlar istəyir ki, onların həyatında real gözləri ilə görünən bir dəyişiklik olsun. Və hökumətdən bunu gözləyirlər. Dəyişən yeni hökumət gəldi, buyurun, işləyin, bizə nəsə verin. Hökumət də təbii ki, şikayətlənə bilər, ağlaya bilər ki, respublikaçılar qoymadı, belə oldu. Məsələn, Obama o səhifi elədi. Obamanın dövründə çox yükləndi bir Obamacare-ə və müəyyən məsələlərdə əhali əslində çox da təbliğatını aparmadı. Yaxşı da qərarlar var idi əslində. Sadəcə təbliğat getmədi, insanlar da bilmədi. Bəzi maaşdan kəsintilərlə bağlı. Onlar azaldılmışdı. Yəni, Biden hökuməti bunu yaxşı başa düşür. Və Biden hökuməti bilir ki, o vaxtı 2008 krizisində çox az yardım oldu və mərhələ-mərhələ oldu. 2 il, 3 il, 5 il. Hal-hazırda artıq 2 il sonra kongres seçkilərində artıq hazırlıq gedir. Hamı onu düşünür. 2 il sonra kongres. Yəni, əhali üçün mütləq sürətdə elə şey qərarlar verilməlidir ki, əhali birbaşa desin, bəli, mən vəziyyətim düzəldi, mən gəlir əldə elədim, xərcimi artırdım, gəlirim azalmadı. Ona görə demokratlarda bu təcililik var. Respublikaçılar da istəyir ki, müəyyən qədər özlərinin o konservativ ideyalara qarşı olan şeyləri qəbul etdirməsinlər. Burada bir senator var, West Virginia senatoru, Manchin. O demokratdır, amma konservativ, çünki West Virginia'dandır. Onun səsi həll edici ola bilər. O da qərar son, səbəbimizə dünən ya sırağa gün açıqladı ki, mən dəstəkləyəcəm bu paket. Yəni, burada bilirsiniz, səs yığma məsələsi gedir. Bəlkə izləmişsiniz House of Cards-da necə ki səslər yığılır kongresdə. İndi o da o belə görünür ki, demokratlarda 50 səs var. Yəni ona görə ola bilsin ki, respublikaçıların heç etirazlarına məhəl qoymasınlar və öz paketlərini qəbul etsinlər. Bu qədər. Mənim danışacaqlarım bu qədər. Çox sağ olun, Fazil bəy. Maraqlı bir sualım var bu arada elə özümün. Bu qədər yardım paketlərinin il ərzində üst-üstə gəlməyə, yəni təbii ki, pandemiya şəraitidir və insanların həqiqətən yardıma ehtiyacı var. Çünki Amerikada yəni əhalinin 90%-nin standart vəziyyəti var. Siz də bilirsiniz ki, yəni mortgage ödəyən, rent verən, yəni bu qaçılmaz digər billər var və insanlar təbii ki, bunu verməsə yəni problemlərlə üzləşirlər. Düzdür, dövlət bunun qarşısını almaq üçün moratoriumlar qoydu ki, evlərdən çıxartmaq olmaz, mortgage gecikirsə problem olmasın, filan. Bunlar öz yerində. Bunlar və hökumət bu qədər pul kəsintisi eləyir, yəni pulu artırırmı deyək bazarda kütləni. Bu sizin fikrinizlə gətirib inflasiya çıxarda bilərmi və yaxud çıxardacaqsa, yəni hansı tədbirlər görə bilər ki, hökumət bu inflasiyanı endirsin aşağı. Yəni bu hiss olunur elə bil ki, mən gündəlik həyatdə artıq Kaliforniyada bunu hiss edirəm ki, müəyyən artımlar var bəzi şeylərdə. Əslində, birincisi, bu bax, burada məndə əlavə qrafiklər vardı. Kaş inflasiyanı da qoyardım. İndi düşünürəm ki, gərək o rəqəm. Məndə var idi. Yox, elə mən sadəcə bir sizin fikrinizi bilmək istəyirdim. Büdcə kəsri, əlbəttə ki, bu hətta Weimar Respublikası, bildiyiniz kimi 20-ci illərdə Almanya, Weimar Respublikasının üdəməyə nisbətindən daha çox bir vəziyyət yaranmışdı 2020-ci ildə. Yəni, bu adətən inflasiyaya aparılmalıdır. Yəni, belə bir gözlənti var ki, inflasiyaya aparacaq. Sadəcə olaraq, burada 2008 təcrübəsi var ki, 2008-də xərclər mərhələli oldu və az olduğu üçün
nəyə gətirdi, çıxartdı və daha çox və birbaşa əhaliyə yardımlar az olduğuna görə maliyyə bazarlarında qiymətləri, məsələn ev qiymətləri və yaxud maliyyə bazarları qiymətləri, yəni asset inflation deyilən inflyasiyaya gətirdi. Amma consumer price index, yəni consumption, yəni istehlakla əlaqəli inflyasiyanı yaratma. Amma bu dəfə bu xərclər birbaşa istehlakçıya yönəldiyi üçün ehtimal olunur ki, inflyasiya artacaq. Amma siz baxın ki, inflyasiyasında az-az da artır. Qidada inflyasiya artır. Xidmətlərdə inflyasiya artır. Ümumiyyətlə, Amerikanın inflyasiyasına biz gələk baxaq hissə isə. Yəni, ümumi inflyasiya artmaya bilər. Amma biz baxsaq uzun illərdə artan inflyasiya nədədir? Təhsildə, səhiyyədə və müəyyən xidmət sahələrində, xüsusi peşəkar xidmət sahələrində və bir də əslində istifadə müddəti uzun olmayan non-durable məhsullarda. Amma harda düşüb? Daha çox durable məhsullarda. Niyə? Çünki beynəlxalq qlobal tədarük zənciri elə effektiv, elə səmərəli işləyir ki, xaricdə istehsal və s. Yəni, bunun nəticəsində maliyyətlər, xərclər az olduğuna görə qiymətlər də çox artmayıb. Hətta qiymətlər düşüb. Bir də təbii ki, informasiya və texnologiyanın köməyi ilə bir çox xidmət aşağı salınıb. Niyə? Çünki şirkətlər datadan pul qazanır. Nəinki sizə qiymət oxumaqdan belə deyək də. Amma biz baxsaq, məsələn, mən deyərdim, inflyasiya rəqəminə baxanda gözləntiləri belə ölçmək olar ki, Amerika federal dövlətinin iki cür borc şahısı var. Biri nominal, biri real. Nominal faiz verir, real faiz verir. Onların içindəki arasındakı fərqə baxın. Nominal faiz verən treasury yield, real faiz verən TIPS dediyimiz, Treasury Inflation Protected Securities, yəni inflasiyadan qoruyan. O fərqə baxsaq, o bizə inflasiyanın necə olacağını, bazar necə gözləyir, onu deyəcək. O da haradasa əslində 2%-ə yaxınlaşıb və hətta food, yəni qida inflasiyası son aylarda çox artıb. Burada başqa, belə deyək, məsələlər var. Ola bilsin ki, orqanik qida ya üstünlüyü verilməsi məsələsi var. Müəyyən qədər xərclərin artması, COVID-lə bağlı xərclərin artması məsələsi var. Müəyyən qədər belə deyək, karbon təsirini azaltmaq, yəni yaşıl kənd təsərrüfatında çox var, böyük karbon print var, yəni onu azaltmaq üçün çəkilən xərclər ola bilər. Bir də ki, qidanın istifadə olunan sənaye sahələrinin genişlənməsi. Məsələn, dünən bir nəfərlə danışıram, bizim şəhərdə yerləşən Amerikanın böyük 3D printing şirkətlərindən biridir, mənim tələbəm MBA proqramında. O şirkətin prezidentidir və o deyir ki, biz müəyyən materialları, plastik materiallar ki var, yüksək dayanıqlı deyək ki, polimer materiallar, onlar qarğıdaldan əldə olunur. Yəni, qarğıdalı emalından. Maraqlı. Bu nə deməkdir? Qarğıdalı təbii ki, tələbi, qarğıdalı ora getdikcə, yəni bazarda qarğıdalın qiyməti qalxacaq yəni. Yəni müəyyən sənaye sahələri var ki, onlar kənd təsərrüfatı məhsullarından istifadə edir. Onlar böyüdükcə, mütləq surətdə tələb artdıqca qiymətlər də qalxır. Və biz baxsaq əslində Çin və Latin Amerikası ilə ticarətə baxsaq, Amerikanın qida məhsullarının tələb artıb. Və bu da qidanın qiymətini qaldırır. Bu il siz baxsaq, qida inflyasiyası hər halda 3%-i keçib artıq. Bu da normalda Amerika üçün inflyasiya 1.5-2. Yəni, Mərkəzi Bankın hədəflədiyi 2% inflyasiyası var. İndi sual budur ki, Mərkəzi Bank nə edir bu barədə? Mərkəzi Bank deyir, adətən nə edir? İnflyasiya qalxanda nə edir? Faizləri qaldırır ki, xərclər az olsun. Pul kütləsini, xərcləmələr az olsun. Yəni, tələb azalsın. Pul kütləsini azaldır. Bazardakı pul kütləsini bazardan götürür özünə. Necə eləyir bunu? Deyək ki, bazara kağız satır, pulu götürür. Necə ki, indi bazara pul verir, kağızları alır, bu xəzinədarlığın kağızlarını. Və bir də ipoteka, mortgage backed securitylər. Tərsini edəcək. Yəni, onları satacaq, öz balansından çıxardıb satacaq, pulu çəkəcək bazardan. Niyə pul az olsun, tələb azalsın, inflyasiya. Və faizi də artırmaqla borçlanmanı və xərcləməni, yəni istehlakı və investisiyaları azaldır. Amma burada Fed-in siqnalı, məsələn, 2020-nin yayında, səhvələmsə, iyunda, Fed siqnal verdi ki, biz bir illik inflyasiya yox, 5 illik inflyasiya ortalamasına baxacaq. Və biz icazə verəcəyin ki, müəyyən hallarda inflyasiya 2%-i keçsin. Bu inflyasiya dediyimiz Consumer Price Index, yəni istehlakçı qiymət indeksi,
istehlak qiymətləri indeksi deyəsən, Azərbaycanda belə deyilir. Ondakı dəyişmələr, yəni bir səbət var. Orada çıxır. Ola bilsin o səbət həm də dəyişməlidir. Çünki orada müəyyən tələb mallar var ki, bəlkə biz ona qədər tələb eləmirik. O da uzun müddətdə dəyişməlidir. Amma dediyim nəticə odur ki, Mərkəzi Bank siqnal göndərir ki, biz inflyasiyanın müəyyən qədər yuxarıda, az da olsa, yuxarıda olmasına müəyyən dövr üçün, sırf iqtisadiyyatı stimullaşdırmaq üçün razıyıq. Amma bəziləri, o Fed bildiyiniz kimi distriktləri var, yəni müxtəlif ərazilərdə, deyək ki, 12 Fed bankları var ki, hansı ki, onlar ərazilər üzrə regional mərkəzlərdir. Onların rəhbərləri, məsələn, bəziləri var çıxıb deyir ki, yox, 2.25-dən o tərəfə mən istəmirəm. Bəziləri deyir ki, problem deyil, hətta 2.5 olsun. Yəni, hiss olunur ki, orada razılıq məsələsi. İndi, təbii ki, keçmiş Fedin rəhbəri Janet Yellen indi maliyyə naziridir. Buradan və bir də biz MMT deyilən müasir pul nəzəriyyəsi deyilən bir, çox da müasir deyiləsində sadəcə olaraq yenidən təbliğat başlayıb. Yəni, öz pulunla borçlanırsansa nə qədər xərclədiyin çox da bir əhəmiyyət yox. Belə bir teoriya dediyimiz bir teoriya var. Maraqlı bir dövrdür. Yəni, maraqlıdır ki, Mitt Romney kimi respublikaçı təklif edir ki, biz uşaqlara birbaşa yardım edək. Yəni, bu... O çox maraqlı təklifdir, uşaqlar üçün birbaşa yardım edək. Əslində, onlar 2 min verirlər tax child credit. Child tax credit verirlər. Tax credit kimi gedir də Amerikada. Ha. Birbaşa yardım kimi getmir. Sən belə deyə də hesabıva pul yatırılır. Amma verici dolduranda vericidən çıxırsan onu gəlir. Taxable income-dan çıxırsan onu. Yəni, çünki elə daha asandır da, deyirsən ki, sizə vergi üzrəşdir. O da daha kasıb ailələrə çox müsbət təsir olur. Ancaq maraqlıdır ki, yəni bu büdcə xərcləri və büdcə yükünün artmasına belə biraz daha normallaşan bir dövrə giririk. Və sizin dediyiniz kimi, burada bir məsələ var. İndi borc məsələsi var. İndi baxın, yəni ümumi borc, yəni public debt dediyimiz və federal borc məsələsi var. O federal hökumətin borcu. Yəni bunlar belə deyək də dayanıqlı bir səviyyədə deyil. Yəni aydındır ki, dayanıqlı deyil. Art-arta gedir. Amma bir qrup düşünür ki, bu elə də bir problem deyil. Bir qrup iqtisadçı düşünür ki, problem deyil. Yəni öz pulumuzu ödəyərik. Bunun bir yolu var. Ya bazarda dolları zəiflədirsən ki, yük real mənada azalır. Ya da inflyasiya olmasına imkan yaradırsan. Bağışlayın. Ya da ki müəyyən şəkildə Fed deyir ki, Maliyyə Nazirliyinin borçlanmasına mən şərait yaratmıram. Yəni mən necə şərait yaratmıram? Fed bu dəqiqə nə edir? Fed deyir ki, xəzinədarlıq, yəni Maliyyə Nazirliyi borçlananda borç kağızı çıxardır. O kağızı banklar alır, sonra onu ya başqa banklara satır. Ya da Fed-ə. Fed deyir ki, gətirin mənə satın, problem deyil. Mən ayda, deyək ki, 200 milyard dollarlıq alıram. Mənə gətirin o qədər kağızı və nə deməkdir? Bu, əslində Fed maliyyə nazirliyini maliyyələşdirir. Yəni, bu adətən inkişaf etməkdə olan ölkələrə etməyin deyilən bir şey idi. Amma indi, niyə bu nedir? Çünki etməsə, borçlanma faizi artacaq. Böyük ehtimal. Borçlanma faizi artanda, təbii ki, hökumət üçün borçlanma xərci artacaq, eyni zamanda iqtisadiyyatda faizlər artacaq. İqtisadiyyatda faizlərin artması iqtisadiyyatın... Yəni, ya Fed deyəcək ki, mənlik deyil, gedin özünüz necə edirsiniz, deyil. Bunu da edə bilməz. Niyə? Çünki Fedin mandatında iqtisadi artım məsələsi. İqtisadi artıma dəstək verməlidir. Amma digər tərəfdən qiymət stabilliyini qorumalı. Yəni, İnflyasiya 2.5-a çıxana qədər Fed məncə, mən belə düşünürəm ki, Maliyyə Nazirliyini dəstəkləyəcək. Aydındır. Səhm bazarlarının çox düşməsini istəməyəcək. Bu da ayrı bir məsələdir. Ancaq inflyasiya 2.5-dan keçsə 3-4-ə və Fedin izlədiyi inflyasiya böyük ehtimalla hərəkətə keçəcək. Yəni, bunun başqa yolu yox. Yəni, qarşısını alacaq ki, inflyasiyanın artımı çox getməsin. Yəni, pulu bazardan çəkəcək. Çəkəcək bazardan. Əvvəl, indi ki, alır, dediyim ki, məsələn, 200 milyardlıq alımlar edir, onu azaldacaq. Onsu da belə bir plan var. Bu ilin axırına qədər yəqin ki, azaldacaq. Onu daha sürətli azaldacaq. Sonra deyəcək ki, mən o kağızları satıram. Biri var ki, o kağızları saxlayır, gözləyir müddəti bitənə qədər. Biri var, deyir, mən satıram. Satmaq nə deməkdir? Kağızı verir bazara, pulu çəkir bazardan.
Aydındır. Bir de var faiz artırır. Bir de faiz artıra bilər. Deyə bilər ki, mən faizləri artırıram. 2018-ci ilin 4-cü rübünü diqqətlə izləsəniz, Fed əslində onu eləmişdi. Bazar çox böyük qəzəblə onu qarşıladı. Və Fed dərhal 2019-un 1-ci rübündə dəyişdi. Dəyişdi, hə. Bəli, dəyişdi. Təəssüf ki, bilirsiniz, iqtisadiyyat ki, öyrəşib o steroidlə getməyə, sən gəl bu steroidi kəsirsən, iqtisadiyyat deyir ki, yox da, mən istəmirəm. Sən niyə mən bəslədiyim bu, belə deyək də, kanalları bağlayırsan? Yəni, çətin bir qərar olacaq 2022-2023, yəqin ki. Vazifə, bir maraqlı bir məqam var. Onu da deyim, vaxtınızı çox almayın, bilirəm ki, vaxtı məhduddur. Bu pandemiya ilə əlaqədar ki, Amerika hökumətinin ümumiyyətlə 2019-2020-ci il, 2020-də daha doğrusu, xərcləri ki, artdı. İndi artıq 1.9 trilyon da gəlməkdədir. Ya, bu xərclərin geri dönməsi üçün, yəni ki, təbii ki, bu vəsait dövlətin büdcəsindən gedir və Amerika hökuməti, yəni bunu elə belə, belə loru dildə isə boşuna xərcləmir. Yəni, geri götürmə bir yəqin ki, planı mı var? Bu plan necə ola bilər? Yəni ki, bu vergilər mi artırıla bilər? Ya hansısa bir vəsait hansı formatda geri çəkilə bilər? Yaxşı sualdır. İndi baxıram, görüm hansı xətti sizə göstərsəm. Bəli, bu qırmızı xətlə gəlirlərdir, digərləri xərclərdir. Arada fərq böyükdür. İndi, əlbəttə ki, Biden hökumətinə, Trump hökuməti bir balaca deməyim, hətta böyük miqdarda necə deyək, problemli bir büdcə verdi. Niyə? Çünki korporativ şirkətlərin vergi dərəcəsini azaltmaqla korporasiyadan yığılacaq vergini müəyyən qədər azaltdı. İlk illərdən azından. Argument budur ki, o artım yaradacaq, artımdan sonra biz daha çox vergi yığacaq. Amma aydındır ki, o gec gələcək və elə də tez olmayacaq və bəlkə də o qədər də olmayacaq gözlənildiyi qədər. Və deməli, Biden hökumətinin ümumiyyətlə gələcək hökumətlərin seçimi budur. Büdcə gəlirlərini ya artırıcı addımlar atmalıdırlar, hansı ki sizin dediyin kimi vergini artırmaq. Amma vergini kim üçün artıracaqlar? Mənim üçün yox, sizin üçün yox. 400 min, 500 mindən çox ailəvi gəliri olanlar üçün. İndi məsələn, səhim bazarlarında oynayan gənclər dostlarımız var yəqin ki, səhim bazarında birdən-birə lotereya kimi udub 500 min, 600 min gəlir əldə edə bilərsə və yaxud 1 milyon, onlar məsələn, deyək ki, capital gains taxi verə bilər və onu artıra bilər. Hal-hazırda 15-20% arasında da uzun müddətli. Və yuxarı gəlirlilərin, bəli, vergisinin artma ehtimalı yüksəkdir. Ancaq hal-hazırda bunu edəcəklərmi, mən bilmirəm. Hal-hazırda bunu etmək üçün siyasi hələ ki, o atmosfera yoxdur. Açıqı deyib. Çünki bu relief paketi keçməlidir əvvəlcə hələ, ondan sonra. Nə etmək? Şirkətlərə vergini artırmasını çox adam, belə çox təhlilçi fikirləşir ki, korporativ vergi həddinin artmasını ola bilsin ki, bunlar təklif etsinlər. 21-dən 25-ə bəlkə. Amma ona çox böyük təsir olacağını zənn eləmirəm. Və bir də burada wealth tax, yəni gəlirdən yox, var dövlətdən tətbiq olunan, var dövlətə tətbiq olunan gəlir, vergi var. Bilmirəm, bunu müzakirəsini edəcəklər yoxsa yox. Bununla bağlı çox belə görüşlər var, fərqli görüşlər var. Əlbəttə ki, məsələn, Elizabeth Warren əgər büdcə komissiyasında, maliyyə komissiyasında böyük rol olarsa, Bernie Sanders'ın böyük rol olarsa, senatda, bu müzakirələr ortaya atıla bilər. Sadəcə olaraq sual budur ki, 2 ildə nə etmək istəyirlər? Nəyə, prioritet nə olacaq? Və mainstream demokratlarla, biraz daha radikal demokratlar nəyə çalışacaq? Amma xərclərin azaldılması məsələsi də var. Yəni, biz respublikaçılar adətən xərclərin azaldılmasına çalışır. Məsələn, Medicare, sosial sığortadır və digər xərclər. O da asan deyil, çünki Medicare, sosial sığorta bizim maaşlarımızdan kəsilir, yığılır, vəd verilib bizə ki, yaşlı vaxtı bizə bu vəsaitlər verilir. Məncə belə ola bilər, məsələn, bir təklif ola bilər ki, məsələn, Mitt Romney'nin dediyi kimi, biz sizə hindi vəsait verək, amma gələcəkdə az verək. Yəni, biri var, biz sizdən kəsinti eləyib gələcəkdə sizə veririk, sosial müavinət və s. və s. Biz indi sizə verək müəyyən qədər, amma o proqramları azaldaq. O, bilirsiniz, Universal Basic Income müzakirəsi var idi, Andrew Yang da namizəd olandı. O, hamıya müəyyən bir gəlir vermək. Orada bu nəzərdə tutulmuşdu.
müəyyən proqramları kəsirik, amma bu maaşı, bu gəliri veririk. Yəni, belə variantlar ola bilər. Alternativ də budur ki, borçlanma mümkündürsə, borçlanma kapasitesi hələ var. Yəni, yerli banklar, yerli pensiya fondları, yerli sığorta fondları aldıqca dövlət borçlanmağa davam edəcək və buna nə deyirlər? Kicking the can down the road, yəni ki, nə vaxtsa bu problem, kiminsə problem olacaq. Kiməsə baş ağrı verəcək. Kiməsə baş ağrı olacaq, amma hələ ki sərf eləmir. Siyasi amma təbii cəhətdən, də o normaldır. Olacaq təbii ki, məsələn. Biz isə siyasi cəhətdən, belə deyək də, intihar məsələsi də ola bilər də. Çünki siyasi cəhətdən sən təşrif eləyəndə üçün proqramları kəsək, dərhal etiraz yaranır. Məsələn, Trump kimi populyar bir adam belə etmir. Dedi, yox, mən kəsməyəcəm bunu. Kəsəcəm dediklərini də sonra dedi ki, yox, mən elə şey deməmişəm. Çünki çox böyük bir problemdir. Xüsusilə əhalinin yaşlı nəsil artdıqca bu problemdir. Doğrudur. Fazil bəy, çox sağ olun, minnətdaram, çox gözəl. Bu Bidenin planını yaxşı açıqladınız və mənə gəlir ki, Amerikada yaşayan bizim soydaşlarımız bunu diqqətlə izləsə yaxşı olar. Çünki sonuçta onların öz ailə büdcələrinə, özlərinin büdcələrinə təsir olan bir hissələrini görsünlər, həm müsbət, həm mənfi, həm iş adamları da var. Təbii ki, onlar da bu yardım paketləri falan da nə ola bilər, nə olmaz, gələcəkdə nə gözləyir. Onlar haqqında məlumat ala bilərlər. Sizə də minnətdaram. Çox sağ olun. Hər dəfə kimi çox maraqlı təqdimat elədiniz və hər zaman bizim Amerikadakı icmamızı bu maliyyə və iqtisadi söhbətlərinizlə rəngarəng edirsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Bir şey əlavə qeyd edim. Yəni, iqtisadiyyatda olan kiçik biznes sahibləri və yaxud investorlar gərək fikir versin ki, məsələn, bu növbəti 2 ildə və sonraki 2 ildə hansı büdcə siyasəti, atılan addımlar, hansı sektorlara necə dəstək edəcək? Məsələn, enerji sektoruna mənfi artıq təsirlər gəlir. Yəni, dövlətin siyasətinin hansı sektorlara necə təsir edəcək, infrastruktura xərclərin necə təsir edəcək. Buna gərək hər biznes sahibi öz sahəsi ilə bağlı ayrıca analizlərin, təhlillərin içində. Təhlillərinə baxır. Burada İlqar İbrahimli bir not yazıb, 11 milyon statüsü olmayan şəxslərə iş izni verib, onları qanuni şəkildə işləyib vergi verməsini təmin edəcək. Bu da bazarda under table dövrələyən cash pulların rəsmi dövriyyəsini həyata keçirəcək. Bu, belə bir not yazıb. Bilməm, indi sual kimi yazıb, yoxsa necə yazıb? Yəni, 11 milyon bu dediyimiz o statusu tam aydın olmayan, onların onsuz da iqtisadi fəaliyyəti sistemdə. Onsuz da onların sahibkarlıq fəaliyyəti də. Yəni, sistem deyəndə pul dövriyyəsinin içindədir. Yəni, onlar status qazansa da, qazanmasa da bu pul dövrəsinin içindədir. Amma əlbəttə ki, status qazanmaq onların fəaliyyətini daha dayanıqlı edər və ən azından ümumiyyətlə, yəni Amerikanın iqtisadiyyatı üçün imigrantların çox böyük müsbət təsiri var. Elə 20-ci əsrdə Amerika iqtisadiyyatının artmasının səbəblərindən biri imigrantlar olur. Yəni imigrantların sahibkarlıq fəaliyyəti, imigrantların elmi fəaliyyəti. Bunlar hamısı Amerika iqtisadiyyatına çox böyük müsbət təsiri olan. Və hətta belə bir təşriflər var ki, Amerika əhalisini 500 milyona, sonra da 1 milyarda çatdırma təşrifləri var ki, burada imigrantlardan təbii ki, imigrantlara yollar açılmalıdır. Yəni, ənənəvi olaraq demokratlar imigrantların daha yüngül şərtlərlə Amerikaya gəlməsini istəyən, respublikaçılar isə tərsinə olan partiyadır. Düşünürəm ki, mütləq surətdə imigrantlara, yəni imigrant, ümumiyyətlə Amerika iqtisadiyyatı biznesi, talantın, bacarıqların və lazımi bacarıqların, yəni aşağı və yuxarı bacarıqların arxasınca gedirsə, fərqi yoxdur imigrantdır, yoxsa yerlidir. Yəni, bunun fərqi olmamalıdır. Yəni, qlobal kadrlar həm də ki, aşağı səviyyəli işlər, deyək ki, bacarıqlar üçün də ehtiyac var imigrantlara, həm yuxarı səviyyəli işlər üçün ehtiyac var. Yəni, bu, əlbəttə ki, respublikaçıların müəyyən seçici kütləsi var ki, onlar yəni, bundan çox da razı deyirlər. Amma mən düşünürəm ki, Amerika iqtisadiyyatı üçün belə bir stimul olan yəni immiqrasiya siyasəti qəbul olunmalıdır. Biden əslində immiqrasiya paketini Konqresə təklif edib, göndərib artıq. Paket hələ tam ictimaiyyətə açıqlanmayıb.
Yəni biz bilmirik. Çünki orada müzakirələr gedir. Hələ paketin dəqiq bilmirik ki, nə var içində. Amma mən inanıram ki, respublikaçılar da istəyir immiqrasiya paketi olsun. Çünki uzun illərdə immiqrasiya reformu getmir Amerikada. Trump da gəldi. Məsələn, Trump hökuməti heç nə eləmədi. Ancaq executive orderlar verdi. Yəni tam olaraq bir reform olmadı. Ona görə hər halda biraz çətindir 2 ildə bunların hamısını eləmək. Əsasən iqtisadi məsələlərə yüklənəcəklər yəqin ki. Amma növbəti 2 ildə ola bilsin, kongresi saxlaya bilsələr əllərində demokratlar, immiqrasiya məsələsinə bəlkə böyük ehtimalla yönələrlər. Aydındır. Çox sağ olun. Bir daha minnətdaram da izləyicilərimizə təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Çox sağ olun. Gələn görüşlərə qədər dostlar. Minnətdaram. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Sağ olun.